ABŞ'da 50 il evli olmuş cütlük eyni gündə koronavirustan vəfat edib. Big Az trendə istinadən xəbər verir ki, Mississippi ştatında 72 yaşlı Jerry Williamson və Francis Joel Williamson martın sonunda kruiz səfərindən qayıtdıqdan sonra özlərini pis hiss ediblər. Xəstəxanaya yerləşdirilən cütlükdə COVID-19 simptomları aşkar edilib. Bir neçə gündən sonra vəziyyətləri ağırlaşan qocalar bir-birindən 6 dəqiqə ara ilə vəfat ediblər.